Ulduzlu Gecə Şadlıq Sarayından yeni xəbər var. Artıq 150-200 nəfərlik tutumu olan banket zalımızda fəaliyyətə başladı. Sərfəli qiymətə zəngin menyu ilə toy, nişan və ad günlərinizi daha da yadda qalan edin. Ulduzlu Gecə Şadlıq Sarayına gəlməklə yüksək xidmətdən, dadlı təamlardan və ən əsası əsl toy abuhavasından zövq alacaqsınız. Ünvan Gəncə Şəhəri, Nizami Küçəsi 190. Əlaqə telefonu 055 387 10 20.